1945-ci ilin son günləri Berlinin altında günəş işığı heç vaxt düşməyən bir bunkerdə 20-ci əsrin ən qorxulu adamlarından biri son nəfəsini verir. Ən azından rəsmi versiyaya görə. Amma bu doğrudanmı sonuncu fəsil idi, yoxsa tarixin ən böyük illüziyalarından biri? Niyə Sovet lideri Stalin özü onun öldüyünə inanmadığını açıq şəkildə deyib, niyə onlarla insan Argentinanın cənubunda Patagoniya meşələrində onu gördüyünü iddia edib və hamısından qəribəsi, niyə illər sonra onun kəllə sümüyü deyə dünyaya göstərilən sübut tamam başqa insana, üstəlik bir qadına aid çıxıb. Bugün Adolf Hitlerin ölümünün ətrafındakı ən böyük sirri addım-addım açırıq. Sona qədər izləyin, çünki final sizi həqiqətən də təəccübləndirəcək. Gəlin baxaq. Müharibə artıq itirilmişdi. Hamı bunu bilirdi. Yalnız Hitler bunu qəbul etmək istəmirdi. Ətrafındakı generallar, nazilər bir-bir ya qaçır, ya da sadəcə susurdu. Bunker isə get-gedə bir sığınacaqdan çox sonu gözləyən bir qəbrə bənzəyirdi. 1945-ci ilin yanvarında Sovet ordusu şərqdən, müttəfiq qüvvələr qərbdən Berlinə doğru sıxılırdı. 1000 illik olacağı vəd edilən imperiya cəmi 12 ildən sonra öz paytaxt küçələrində can verirdi. Hitler artıq açıq göy üzündən qorxan, günəş işığından qaçan bir kölgəyə çevrilmişdi. O paytaxtın altında torpağın 8 metr dərinliyində tikilmiş Führer bunkeri adlanan sığınacağa köçdü. Beton divarlar, süni işıq, ağır hava. Bu artıq bir liderin qərargahı deyil, çökməkdə olan bir imperiyanın son sığınacağı idi. Bunkerdə keçirdiyi son həftələr onun artıq reallıqla əlaqəsini tamamilə kəsmişdi. Xəritə üzərində artıq mövcud olmayan diviziyalara əmrlər verir, həkimin vurduğu iynələrlə ayaqda qalmağa çalışırdı. Əllər əsir, addımlar ağırlaşırdı. Amma yenə də ətrafındakılara xəyanətdən və gələcək qələbədən danışmaqdan əl çəkmirdi. Aprelin sonuna doğru şəhər artıq xarabalığa dönmüşdü. Sovet topları bunkerin üzərindəki bütün binaları yerlə yeksan etmişdi. 29 aprel gecəsi çöküşdən cəmi bir gün əvvəl o illərdir yanından ayırmadığı sevgilisi Eva Braunla rəsmi olaraq evləndi. Ardınca öz siyasi vəsiyyətini yazdırdı, sanki artıq nəyinsə tam sonunu hiss edirdi. 30 aprel günortadan bir qədər sonra bunkerin dar dəhlizlərində qəribə ağır bir sükut çökür. Hitler və Eva öz otaqlarına çəkilir, qapını bağlayırlar. Bir neçə dəqiqədən sonra tək bir atəş səsi eşidilir. İçəri girənlər ikisinin də divanda cansız bədənini tapır. Hitler silahla özünü vurmuş, Eva isə ən təsirli zəhərlərdən biri olan kalyum siyanidlə canına qıymışdı. Xəbər tezliklə bunkerin dar dəhlizlərinə yayılır. Kimsə ağlayır, kimsə sadəcə divara söykənir, susur. Artıq heç kim üçün geriyə yol qalmamışdı. Ətrafları Sovet qoşunlarla mühasirədə, başlarının üstü isə daim bombardıman altındaydı. Üstəlik Führer də getmişdi. Amma əsl sir elə buradan başlayır. Hitlerin köməkçiləri Otto Gunsche və Heinz Lengi cəsədləri bağçaya çıxarır, benzinlə isladır və üzərlərinə düşən Sovet artilleriya mərmiləri gürültüsü altında tələsik şəkildə hər ikisini də yandırırlar. Sonra qalan kül və sümük qırıntılarını bir mərmi çuxuruna atıb üstünü örtdülər. Nə tabut, nə rəsmi dəfn mərasimi, nə də tək bir müstəqil şahid var idi. Yalnız tələsik yandırılmış iki cəsəd, biraz kül, biraz da sümüklər qalmışdı. Və məhz bu tələskənlik İllər sonra tarixin ən böyük sual işarələrindən birinin doğulmasına səbəb olacaqdı. May ayının 2-də Sovet əskərləri nəhayət bunkerə girir, amma qəribə bir şey baş verir. Sovetlər tapdıqları qalıqları heç kimə göstərmir, nə dünya mətbuatına, nə öz müttəfiqlərinə, ingilislər və amerikanlara belə. Üstəlik bir neçə ay sonra Potsdam konfransında Stalinin özü açıq şəkildə bildirir ki, Hitlerin öldüyünə şübhə edir və onun sağ hardasa gizləndiyini düşünür. Bir dövlət başçısı niyə qazanılmış tam qələbədən sonra açıq şəkildə belə bir şey desin? Bəziləri bunu Stalinin siyasi oyunu sayır, bəziləri isə bildiyi bir şey var kimi qiymətləndirir. Bu sükut, bu şəffaflıq yoxluğu dünyada nəhəng bir informasiya boşluğu yaradır. Boşluğu isə qaçılmaz şəkildə şayələr doldurur və bu iddialar tam əsassız yerdən çıxmırdı. Çünki reallıqda onlarla nasist zabit, o cümlədən Adolf Eichmann və Josef Mengele kimi ən qorxulu adamlar müharibədən sonra məxfi qaçış xətləri vasitəsilə və Argentina hökumətinin bilə-bilə göz yumması ilə həqiqətən də Cənubi Amerikaya sığınmışdılar. Bu qaçış
xətlərinin arxasında təkcə fərdi kömək deyil, mütəşəkkil bir şəbəkə dururdu. Bəzi kilsə strukturları, saxta sənəd düzəldənlər, hətta bəzi konsulluqlar belə bu prosesə qarışmışdı. Təbii ki, onlar bu yaxşılığı qarşılıqsız etmirdilər. Bəzi iddialara görə sualtı qayıqla qaçan nazilər özü ilə 100 tondan çox qızıl da aparmışdı. Əgər ən çox axtarılan adi nasist zabitlər belə qaça bildisə, sual öz-özünə yaranırdı. Bəs niyə Hitler qaça bilməsin? 2011-ci ildə çıxan Grey Wolf adlı kitab bu iddianı daha da alovlandırdı. Müəlliflər Hitlerin sualtı qayıqla Argentinaya keçdiyini, San Carlos de Bariloche'yə yaxın bir yerdə uzun illər yaşadığını iddia etdi. 10 illiklər boyu dünyanın müxtəlif künclərindən, Braziliyadan, Paraguaydan, hətta Şimali Amerikadan Hitleri gördüm deyən insanlar peyda oldu. Heç biri təsdiqlənmədi, amma hər biri gərginliyi biraz da artırdı. Amma tarixçilərin böyük əksəriyyəti bu kitabı diqqətlə araşdırdı və həqiqi bir sənəd, bir sərnişin siyasi, bir etibarlı foto belə tapa bilmədi. Yenə də bir dəfə açılan bir qapını bağlamaq asan olmadı. Çünki insanlar sirri sevir, xüsusən də rəsmi izahatı bu qədər qaranlıq olanda. 10 illiklər boyu Moskvanın məxfi arxivlərində kiçik bir kəllə sümüyü parçası saxlanılıb. Güllə çıxışı izi olan bu sümük parçası rəsmi şəkildə Hitlerin öz canına qəsd etdiyinin canlı sübutu kimi təqdim olunub və 2009-cu ilə qədər bu sümüyə kənar heç kimin toxunmasına icazə verilməyib. Həmin il ilk dəfə Amerikalı arxeoloq Nick Bellantoniyə bu parçanı elmi şəkildə yoxlamaq icazəsi verilir və DNT testi keçirilir. Nəticə hər kəsi, hətta ekspertləri belə şoka salır. Bu sümük Hitlerə aid deyil, 40 yaşından aşağı bir qadına aid imiş. Xəbər dünya mətbuatında yayılanda 10 illiklər boyu rəsmi həqiqət kimi qəbul edilən bir təfərrüat bir gündə sual altına düşür. Bəzi tədqiqatçılar bunu sadəcə arxiv xaosunun nəticəsi kimi izah edir, bəziləri isə daha dərin bir sirrin əlaməti kimi görür. Amma kəllə sümüyünün Hitlerə aid olmaması təsdiqlənəndən sonra Sovet müharibə arxivləri və məlumatları xeyli öz etibarlılığını itirməyə başlayır. Bunu necə izah etmək olar? 10 illiklər boyu dünyaya Hitlerin qalığı kimi göstərilən bir sümük birdən-birə tamam başqa bir insana, üstəlik qadına aid çıxır. Ya nəhəng bir səhv edilib, ya da arxivdə nəsə bilərəkdən qarışdırılıb. Bəs onda əsl qalıqlar hardaydı? Yoxsa tarixçilərin əksəriyyəti hələ də bunker versiyasına inanmaqda davam edir. Əsasən Hitlerin diş həkimi tərəfindən müharibədən dərhal sonra təsdiqlənən çənə sümüyü sübutlarına əsaslanaraq, həmin çənə sümüyü hələ 1945-ci ildə tip kartları ilə üst-üstə salınıb, kəllə sümüyündəki qarışıqlıqdan tamam fərqli, daha etibarlı sayılan bir sübut təqdim olunub. Amma kəllə sümüyü səhvi göstərdi ki, illərdir qapalı saxlanılan Sovet arxivləri düşündüyümüzdən qat-qat qeyri-etibarlı, qat-qat qarışıq ola bilər və məhz bu boşluqdan, bu kiçik ammadan dərin çatda bir sual hələ də nəfəs alır. Bunker yoxsa Argentina? Bəlkə də bu sualın cavabını heç vaxt tam bilməyəcəyik. Tarix bəzən ən böyük sirlərini elə kül altında arxiv tozunun içində saxlayır. Bir insan öldü, yoxsa bir əfsanə doğuldu? Bunu tam deyə biləcək yeganə şahid o kül qalığının özüdür, o da danışmır. Bəs siz nə düşünürsünüz? O bunkerdə həqiqətən həyatına son verdi, yoxsa Argentinaya qaçmağa nail olmuşdu? Özünüzə yaxşı baxın. Hələlik.